Əvvəlcədən elan edildiyi kimi, oktyabrın 1-dən avtomobil nəqliyyatı ilə yük və sərnişin daşınması ilə məşğul olan, o cümlədən taksi sürücülərindən ikinci doza peyvənd olunmalarına dair COVID-19 pasportu tələb olunur. Qeyd edilən qaydalara əməl olunmasına nəzarəti gücləndirmək məqsədi ilə polis əməkdaşları tərəfindən nəzarət profilaktik tədbirlər davam etdirilir. Növbəti belə tədbir bugün Sumqayıt Şəhər Polis İdarəsinin və Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən keçirilib. Tədbir zamanı peyvənd olunmadan, yəni ikinci dozanı qəbul etmədən taksi fəaliyyəti ilə məşğul olan sürücülər saxlanılıblar. Həmin sürücülər barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə tədbir görülür. Profilaktik tədbirlər zamanı taksilərdə şəffaf ara kəsmələr quraşdırmayan sürücülər, eləcə də avtomobilin ön oturacağında əyləşən və tibbi maskadan istifadə etməyən sərnişinlər barədə də qanun uyğun tədbirlər görülür. Tədbir nəticəsində ictimai nəqliyyatda maskadan istifadə etməyən sərnişinlər, eləcə də sürücülər polis əməkdaşları tərəfindən müəyyən ediliblər. Tibbi maskadan istifadə etməyən şəxslər avtobuslardan düşürülüb, onlar barəsində inzibati tənbih tədbiri görülüb. Sumqayıt şəhərində keçirilən profilaktik tədbir zamanı sanitar karantin qaydalarını pozan sürücü və sərnişin barəsində protokol tərtib edilib. Sumqayıt şəhəri polis idarəsinin Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən bugün keçirilən reydin məqsədi əvvəlcədən elan edildiyi kimi oktyabrın 1-dən sərnişin daşıyan nəqliyyat vasitələri, o cümlədən taksi sürücülərinin ikinci doza peyvənd və COVID pasportu tələb olunur. Reyd zamanı 50-dən artıq nəqliyyat vasitəsi saxlanılmışdı. Qeyd edək ki, Sumqayıt şəhər ərazisində karantin qaydalarına əməl olunmasına nəzarəti gücləndirmək məqsədi ilə ictimai nəqliyyatda və digər qapalı məkanlarda polis əməkdaşları tərəfindən profilaktik tədbirlər mütəmadi olaraq həyata keçiriləcək.